İkinci dəfə dünyaya gəldim. İnanmırdım mən sağ qalım düzdür. Şəhid olmaq istəyirdim. Yəni o şəhidliyə yer adama qismət olmadı. Şəhidi göz əzib. Amma ki nə bilim bizim də qismətimiz belə yazılıbdı. Belə oldu. Kənan Zeynalov hərbi xidmətə yollananda əskərlikdən qalib əskər kimi qayıtmaq arzusunda olub. Hərbi xidmətə çağırılmasının bir ili tamam olmamış, mübariz əskər kimi vətən müharibəsinin önündə olub. 19 yaşı olmasına baxmayaraq, illərlə qəlbində böyütdüyü vətən sevgisi qədər o da böyüyüb. Müharibənin ən qızğın mərhələsində döyüşlərə qatılıb və bədəninin bir neçə nahiyəsindən qəlpə yarası alan Kənan nəticədə sol qolunu itirib. Kənan Ağsuda doğulub, Bakıda boyu başa çatıb. Kiçik yaşlarından idmanla məşğul olub və müxtəlif turnirlərdə uğurlu nəticələri olub. Amma indi o ən böyük qalibiyyəti vətən üçün döyüşərkən qazandı. Ayıldım, gördüm yoxdular yanındakılar. Düşmək istəyəndə bir də vurdular. Güclü tutdu da bu. Gəldilər, bir maşın içində düşdü. Girdi içində. Üzüm yandı mənim. Qomba qəlbə girdi. Ayağımı yarası dərsini apardı. Üzümüm görsənirdi. Gözüm görmürdü. Üzüm yanmışdı. Qışqırdım, elədim. Beyləm sınmışdı. Qatlanmış içəri. İkisi de. Özümü BMP'den turladım aşağı, sünündüm biraz. Kaçtım girdim dereye. Gittim derede bel üstü uzandım. Çok pis vəziyyətdəydim. Yani gözüm dolum, gözüm nəfəs alabilmiyordum. Sağ olsun, Mıxı Məhmədov təmiz vardı, o geldi kömək elədi. Durquz ayağı apardı mənə. Dedi geydi, apardı. Yani yaralarımı bağladılar, sarı verədilər, mindirdilər başına. Apardılar ucara. Sonra da əməliyyat elədilər, durdum gördüm ki qolum yox. Qolumu orada kəsmişdilər. Necə istəyir sözünüzü? Bir qəhrəman atası kimi. Qəhrəman atası olmanı necə istəyir? Çox qəşəng istəyir. Çox gözəl istəyir. Yəni qol deyil, qol deyil. 10 milyon qolum var. Oyunla deyirəm, damadın deyirəm, iki ayaq yox, iki əli yoxdur, yaxşı. Bir qoldur, yəni onu dələcək. Mənə mənə dəstək verdim ki, bir bazı gördüm ruhlanır ki, uşaq dəyini, nə yaş var ya? 18 yaşı var, 19 yaşı var. Biraz həyəcanlanır, çəkinir ki, bələdi, hələdi, nə bilim. Tabi Allah hamının canı sağ olsun, Allah prezidentin canı sağ olsun. Var olsun torbalar aldı, bizi tanıtdırdı bütün ölkələrə. Allah şəhidlərimizə də rəhmət eləsin. Qazilərimizin can sağlığı, əsgərimizin üstündə dursun. Hamısı salamat qarşımızda evin eşiyinə. Hər an bir qisməti var. Mənim də onun qisməti deyil. Qəhrəman anası olmaq çox, çox gözəl istəyir. O öz torpaqları uğrunda, vətəni uğrunda qolunu fəda edib. Düzdür, o 18 yaşı var. Əskər gedib, birinin əskəri idi. Onu götürdə, oradan çağırış olunub. Yəni, onu deyirdilər ki, Kamsabat olsun. Deyirdi, yox, mən gedib öz borcumu yerinə getirib gələcəm. O razı olmurdu. Mən deyir, sağlamam, niyə Kamsabat olum? Mən Kənanı ilk dəfə görəndə mən ona qəhrəman balam dedim. Mənim igid balam dedim. Mərd balam dedim. Mən səninlə fəxr eləyirəm. Qürur duyuram ki, mənim balam vətənə uğrunda qolunu ver. Gözyaşları? Sevinç gözyaşlarıdır. Çünki mən bütün dövlətimizlə fəxr eləyirəm. O şəhidlərin analarının qarşısında baş əyirəm. Onlar üzülməsinlər. Çünki onların yanında biz varıq. Bizim balalarımız var. Mənim ürəyim, qardaşımdır, canımdır, ciyərimdir. Necə deyim? Yəni, o ilə mən çox qürur duyuram, həqiqətən. Yəni, o adı o daşıyır. Hər insanın nəsib olmadığı şeyi, yəni, mən özüm nəzərə tutunum. Mənim nəsib olmayan bir şey, yəni, qardaşım daşıyır. Mənim üçün böyük bir hissdir. İstəndə ki, qardaşımın bir qürurdu. Düzdür, biraz pis oldum. Gəncdir, yaşı azdır. O vəziyyətdə, belə deyim, olmamalıydı, amma qisməti bu. Yəni, o bir qolu olmamalı onun üçün heç nədir. Şəxsən özü heç hiss edətdirmir o.
O soyuq olmasın, həm mən o soyuq olayım. Kənanın uşaqlıqdan ən böyük arzusu polis əməkdaşı olmaq idi. Lakin indi arzusunu başqa formada yaşamaq istəyir və vətən üçün qolunu itirmiş qazimizin bizdən kiçik bir arzusu var. Allah ondan da böyük rütbədir. Yəni, canavari baş komandamıza xahişim olsun, mənim qardaşımı polisə düzəltsin. Nə demək, paqonu mən daşıya bilmədim, qardaşım daşısın. Yəni, mənim qismətim belə oldu. İndi Kənanla təkcə öz ailəsi deyil, bütün Azərbaycan qürur duyur. Kənanın sol qolu təkcə ailəsi deyil, bütün Azərbaycandır. İndi 19 yaşlı qəhrəman kimi bütün dostlarına və gənclərə yaxşı örnəkdir. Və bütün xalqımız Kənana və onun kimi silahdaşlarına bir ömür boyu minnətdar olacaq. Yaşasın Azərbaycan və onun mərd xalqı.